Sahil babayım, sən nəyi araşdırırsan? Araşdırılması bir adam varsa o da sənin əməl və əqidəndir ki, Behtram Qazi şəhid ailələri yanına gələndə elə bir başıma saqqız gözü yapışdırırlar. Ayıbdır hə. Hörmətli prezident nətən olur, əyilir şəhid ailəsindən öpür, əlindən öpür, görüşür, vitsa prezident gedir onunla birgə çay içir. Sən özünü xalqa yaraşdırmırsan. Şəmkir rayon sakini Tahir Həşimov 1-ci Qarabağ müharibəsi iştirakçısı olub. 2010-2021-ci illər ərzində Şəmkir rayon regional qaz istismar idarəsində mühəndis dispeçer vəzifəsində çalışıb. Onun etibarnamə üzrə səlahiyyətli nümayəndəsi olan Əlizamir Mamedov bildirir ki, Tahir Həşimovun işlədiyi dövrdə məzuniyyətə çıxdığı ayların hesabatı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə göndərilsə də, artıq bir ildir ki, vətəndaş məzuniyyətdə olduğu ayların məvacibini ala bilmir. Təfərrüatlar video reportajda. Mən Mamedov Əlizam Yunusoğlu, etibarnamə üzrə sarayəli nümayəndəsi olduğum Həşimov Tahir Zülfəqaroğlunun barəsində çıxış etməkdən bir məqsədim nədir? Tahir müəllim Qarabağ veterandır. 1-ci Qarabağ müharibəsinin iştirakçısıdır. 6 döyüşlərdə olub, yaralanıb və xidmətləri var. Təəssüf ki, bundan sonra 2010-cu ildən 2021-ci ilə kimi Şəmkir rayonunun regional qaz istismar idarəsində mühəndis dispeçer vəzifəsində çalışıbdır. 2021-ci ildə 5 dəfə bulüteyində olan bulüteynlərin sənədlərini idarəyə təqdim edəndə qaz idarəsi sağ olsun, vaxtında hesablayıb verir. Təəssüf ki, qalan ayları, günləri hesablamaq üçün Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyindən sənədlər göndərilsə də bir ildən çoxdur ki, əsəb cavab verir ki, bəs nə var, nə var araşdırılır. Sahil babayım, sən nəyi araşdırırsan? Araşdırılması bir adam varsa o da sənin əməl və əqidəndir ki, Behtram Qazi şəhid ailələri yanına gələndə elə bir başıma saqqız gözü yapışdırırlar. Ayıbdır hə. Hörmətli prezident nətən olur, əyilir şəhid ailəsindən öpür, əlindən öpür, görüşür, vitsa prezident gedir onunla birgə çay içir. Sən özünü xalqa yaraşdırmırsan. Sən hakimsən ki? Nə olsun nazirsən? Sahil babayım, etmə. Belə etmə, sənin bilirsən məzarlıqlarda olanlar da mən bir öyrənsin tanıyam. Allahın bir inanında olsun, namısı gedib yanlarına durur, şəkil çəkəyim, sən kim olun, subut edəcəm. Çox xahiş etdirsən, sən mal fəaliyyətlərisən, əmək və sosial məşğulluğun artırılması üçün. Keçən il iki başlı buyur olmuş baş. Artım oldu. Bu nə deməkdir? Deməli, haradasa mənimsəyən varsa o da sənsən. Sahil babayım, polis sən niyə qorumalıdır? Sən əgər həqiqətən də əhalinin sosial müdafiəsi ilə məşğulsansa, Qarabağ və qazi ailələrin, şəhid ailələrini yaxşı qəbul edirsənsə, vətəndaş məmurluğu varsa, sənin qapında niyə polis yatmalıdır? Polisin özünün işi var. Polis ictimai əsasi qoyur. Azərbaycan polisinin başına dönür. Nə vaxta qədər səni qorumalıdırlar? Özünü bir aparın, bir nazir olanda nə olur? Ayıbdır. Mənim qızım onkoloji xəstələri tutub təqaüdün dayandırırsan. Yaxşı eləmişsən. Dayandır. Çünki onun hamısı sizə peşkəşdir. Siz alınacaq yeyib dövlətdən. Xəstələr birdən pul alsa başına daş düşər. Səndən soruşuram Sahil babayı. Qarabağ veteranının pulunun bir ildə hesablanması çox ağırdır. İstintaq işidir, cinayətçidir bu bir belə gedir. Sahil babayı, bu əməllərdən əl çək. Sən hörmətli prezidentimizə, vitsa prezidentə həqiqi mənada xəyanət edirsən. Sən həqiqi mənada bunlara qarşı vətəndaşları aqressiyasını artırırsan. Düzdür, vətəndaşlarımız cənab prezidenti, dövləti, Mehriban xanımı sevir. Ancaq siz buna qarşı əleyhinə çıxırsın. Yenə Yön Partiyası üzvüdür. Seçkilərdə fəal iştirakları var. Səndən soruşuram, sənin nə iştirakın var? Göstərəksə qənaət eləmirsən. Sən qənaət eləmək lazım deyil. Sən xəstələri qorumalısan. Sən iş üzərinə düşən işi yerinə yetirməlisən. Sən öz işini tərqidib inzibati orqana çevirmişsən. Ayıbdır, bu yaraşmır. Mən özümü tuturam ölkənin prezidentim hörmətli İlham Əliyev cənablarına. Mən yapın üzvüyəm. Və bu yoldaşla Yeni Azərbaycan Partiyası üzvüdür. Cənab prezident, hörmətli Mehriban xanım, Sahil Babayev və onun yaxınları deyir ki, kim nə yazır yazsın. Onlar özlərini tapşırıb belirlətdir. Biz buna inanmadık ki, cənab prezidentimiz deyilsin ki, sən get vətəndaş narazılığı yaradır. Çünki daim cənab prezident şəhid ailələri, Qarabağ qazilərinin gelib görüşüb, şəhid ailəsinin ağır şəhidlərinin əlindən öpüb. Belə bizim bir prezidentimiz var. Niyə buna xəyanət edirlər? Niyə buna ləkə gətirirlər? Ayıb olsun belə şəxslərə ki, bunlar dövlət və dövlətçiliyə əleyhinə çıxır. Ümid varam ki, mənim müraciətim nəzarətə götürülüb, Tahir müəllimin problemi həll ediləcəkdir. Çox sağ olun, bu qədər.